Qadın həkimləri ilə görüşdə çıxışdan 6 yanvar 1990-cı il. Qadının mədəni və elmi işlərdə rolu. Mədəni və elmi işlər qadınların rol oynaya biləcəyi mühüm məsuliyyətlərdəndir. Siz həssas vəzifənizə uyğun olaraq məktəblərdə şagirdləri mömin yetişdirməlisiniz. Zahirən və məcburi mömin yox, incəliklə, diqqətlə və mehribanlıqla iman şərbətini uşaqların vücudunun dərinliklərinə qədər süzməyə çalışın. Bugün beynəlxalq hegemonluğun bizim əleyhimizə işlətdiyi yalnız iki vasitədir. Biri, qısa müddətli iqtisadi təzyiq vasitəsi, digəri isə daha təhlükəli olan uzun müddətli mədəni fəsad vasitəsi. Peşələrin dəyər sırasında müəllimlər başda dururlar. Siz öz şagirdlərinizə cihadı, fədakarlığı və gələcəyə baxışı öyrətməlisiniz ki, inqilabın gələcəyi təmin olunsun. Ölkənin mədəniyyət mənsubu olan qadınların nümayəndələri ilə görüşdə çıxışdan 27 yanvar 1985-ci il. Qadınlara uyğun idman. Mən bütün xalqa, qadın və kişilərə özlərinə uyğun idmanı lazım bilirəm. Bu idman zəruri olaraq qəhrəmanlıq göstərmək və yarışlarda iştirak etmək mənasında deyil. Bəziləri elə bilirlər ki, idmançı olmaq budur ki, mütləq yarışlarda iştirak etsin. Əgər qadınların idman etməsini istəyiriksə, mütləq yarışlarda iştirak eləməlidirlər. Xeyr, xörək yedikləri kimi, gündəli işlərini gördükləri kimi, dərs oxuduqları kimi idman da eləsinlər. İdman həyatın qəti proqramlarından biri olmalıdır. Gənclərlə görüşdə çıxışdan 2 fevral 1999-cu il. Qadınların idmanında prinsiplərə və inanclara riayət etmək. Dediyim bu sağlam, məqsədli və mənalı idman etməyə qadınların da haqqı var. Siz düşünür və kənar təhriklərin nəticəsində soruşursunuz ki, nə üçün idman sahəsində qadınlara diqqət göstərilmir? Bu, idman anlayışına qarşı qeyri-düzgün baxışdan irəli gəlir. Siz sanki idmanı yarış meydanından digər yerlərdə mümkün bilmirsiniz. İdmançı qadınların yarışda qadın və kişilərin gözü qarşısında görünməməsi sual yaradır ki, qadınlar nə üçün idman eləmirlər? Halbuki, qadınların yarış meydanlarına çıxmamaları idman eləməmələrinə dəlalət deyil. Məsələnin həqiqəti budur. Biz idmanı dəyərli bilməklə yanaşı, özümüzün digər inanclarımıza və prinsiplərimizə etinasızlıq göstərməyi icazəli bilmirik. Buna görə də düşünürük ki, kişi kimi qadın da idman eləməlidir. Necə ki, şübhəsiz, qadın həyatın müxtəlif səhnələrində kişi ilə qarşılaşmaqdan da çəkinməlidir. Biz kişi məşqçilərin qadın və qızlara idman öyrətməsini qəbul edə bilmərik. Amma asanlıqla qəbul edirik ki, qadın məşqçilər ağır yaxud yüngül idmanın bütün növlərində qadınlara və qızlara fiziki təlim keçsinlər. İslam Cümhuriyyəti qəzeti ilə müsahibədə 12 dekabr 1981-ci il. Qadınların idman etməsində hüdudların riayət olunması. Qadınların idman mərkəzi elə olmalıdır ki, orada İslam sərhəddinə dəqiqliklə riayət olunsun. Qadınların idmanında qadının bəzənməsi və özünü göstərməsi qadağandır. Çünki əgər cəmiyyət qadının özünü göstərdiyi yerə çevrilsə, cəmiyyətin ailə, sağlamlıq, gənclərin iffəti və paklığı kimi ciddi məsələləri zərbə altında qalacaq. Ölkənin idman məmurları ilə görüşdə çıxışdan 29 dekabr 1996-cı il. Ettelat qəzisi. 7-ci fəsil. Qadın və ictimai fəaliyyət. İslam quruluşunda qadının ictimai yeri. İctimai quruluşlarda qadının layiqli yerinin izah olunmasının zəruriliyi. İctimai quruluşlarda və cəmiyyətdə
Qadının yerinin qadınlara layiqli şəkildə izah olunması fikri bizim dövrümüzün ən zəruri məsələlərindən biridir. Çünki bizim fikrimizcə bu iş indiyə dək görülməmişdir.